Hər hansı bir elmdə mühüm olan orada olan qaydalar və düsturları əzbərləmək deyil. Əsas onun ruhunu başa düşməkdir. Siz əgər o elmin ruhunu başa düşməsəz, o elmdə nə qədər qalsaz da, sizlər yaxşı o elmin sahibi, mütəxəssisi olmayacaqsınız. Ruhunu başa düşmək, bax bu mahiyyət və pərdə arxası mexanizm necə işləyir, o mexanizmi anlamaq. Hüquq sistemini əzbərləyin, bütün maddələrini, bütün orada olan hüquqi nəzəriyyələri. Sistem nədir? Nəyə görə bu insan bu sözü dedi? Bunun kökünü bilməsəz, sizlər hüquqdan heç bir şey anlamayacaqsınız. Ancaq əzbərçi olacaqsınız. Eyni ilə bu dini elmlərə də aiddir, eyni ilə əxlaq elminə də aiddir, eyni ilə İslam dünyəvi fərq eləmir, təcrübə elmlər olsun, rasional elmlər olsun, bütün hamısına aiddir. Mahiyyəti və ruhu bilmək lazımdır. Mahiyyət və ruhu bilmək də elə də asan bir şey deyil. Nə çoxlu mütaliədən asılıdır, ancaq çoxlu mütaliə etmək o demək deyil ki, sən mütləq bunu anlayacaqsan. Burada bir çox amillər var, mənəvi amillər var, obyektiv, subyektiv amillər var. Hər bir halda əsas elm öyrənəndə hədəf nədir? O mahiyyət və ruhu anlamaqdır.